Ermənistan tərəfinin mövqeyində, yəni son 2 il ərzində müxtəlif zigzaqlar olub, müxtəlif dəyişikliklər olub və nəticə itibarilə bizə belə gəlir ki, Ermənistan da prinsip itibarilə bizim yanaşmayla razıdır, çünki başqa variant da yox. Məhz buna görə keçən ilin oktyabr ayında Praqa və Soçi görüşlərində Ermənistan Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini rəsmən qəbul edib və qəbul edib ki, Azərbaycanla Ermənistan arasında sərhədlər 91-ci ilin Almata bəyannaməsi əsasında həll olunmalıdır. O da nəyi göstərir? O göstərir ki, müttəfiq respublikalar arasında olan sərhədlər bir dövlət sərhədləri sayılır. Beləliklə, bax, bu addımı, rəsmi addımı atmaqla Ermənistan yəni rəsmən Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Vaxtı ilə Qarabağ Ermənistandır və nöqtə deyən Ermənistan bugün Qarabağ Azərbaycandır və nida sözlərimizi təkrar etməlidir. Çünki əgər A deyibsə, B də deməlidir. Almata bəyannaməsini əsas götürüb bunun üzərində sülh müqaviləsinə hazır olduğunu göstərən Ermənistan artıq rəsmən bəyan etməlidir ki, Qarabağ Azərbaycandır. Mən bir müddət bundan əvvəl demişdim ki, bu ilin sonuna qədər Laçın şəhərinə biz keçmiş köçkünləri qaytaracağıq. Bax, bugün tam əminliklə deyə bilərəm ki, yay aylarında biz artıq buna nail olacaq. Yəni, vaxtından tez bu işi biz görürük və əgər birinci mərhələdə biz Laçın şəhərində 400-dən bir qədər çox evin inşasını nəzərdə tuturduqsa, bizim son planlarımıza görə ancaq fərdi evlərin sayı 570 olacaq. Eyni zamanda 140-dan çox mənzil hazır olacaq. Yəni beləliklə 700-dən çox ailəni biz Laçın şəhərinə bu ilin yay aylarında yerləşdirəcəyik. Eyni zamanda qanunsuz olaraq məskunlaşma siyasəti aparılan Zabux və Sus kəndlərində işlər gedir. O kəndlərə də biz ilin sonuna qədər keçmiş köçkünləri qaytaracaq.